Gəncədə təkər təmiri sexində baş verən bədbəxt hadisə ustanın ölümünə səbəb olub. 42 yaşlı Gəncə şəhər sakini Elman Məmmədov təkər təmiri sexində yük maşınının təkərini təmir edərkən partlayış baş verib. Yüksək təzyiq altında diskdən ayrılan şin ustanın boğaz nahiyəsinə çırpılaraq onun ölümünə səbəb olub. Yaxınlıqda olan şəxslər səsi eşidərək hadisə yerinə gəliblər. Onlar xəsarət alan ustanı xəstəxanaya çatdırsalar da artıq gec olub. Bəh, partlayış səsi gəldi. Başlıq gəldi ki, təkər partlayıb, təkər, bu da təkəri dolduran vaxtı təkər partlayıb, buna dəyib və dünyasını dəyişir. Balisiya aparıldı xəstəxanaya. Yük maşının təkərlərinə baxırdılar onlar. Çörək pullarını onlarla çıxardırdılar. Belə partlayış oldu. Biz gördüm, səs gəldi. Səs gəldi da buradan biz çıxdıq ki, ürə yazıq orada uzanıq. Biz də götdük. Yük keçinmişdir. Balı üzündə xəsarətdə heç nə yox idi. Bir dənə bu boğazında beləcə qırmızı. Bir dənə ləkə var. Nə dəyişdi? Rezin də. O da bu tutdu. %100 o beləcə işləyib belə buradan belə. Buradan çıxanda bax bura var. Yerinə çıxır. De bax bu kan. Dəmir elə mi? Yo, dəmir yox. Bu rezin bax tutub bunun burasında. Bu bura. Qeyd edək ki, ölən usta uzun müddətdir ki, həmin sexdə işləyirmiş. İlkin ehtimal kimi ölmə təkərdəki yüksək hava təzyiqinin səbəb olduğu bildirilir. Belə ki, məhz 8-10 atmosfer təzyiqin yaratdığı güclü zərbə ustaya ölümcül xəsarət yetirib. Faktla bağlı Gəncə şəhər prokurorluğunda araşdırma aparılır.